Səməd Seyidov. Hamı onu Papa Qaranfil kimi tanıyır. Nə üçün? Çünki Azərbaycan hakimiyyətinə qızlar çıxardır. Avropadan gələn nümayəndə heyətini otelə yerləşdirib və onlara qız təklif edir. Bəli, ona görə də Səməd Seyidov Papa Qaranfildir, Papa Rozadır. Bu Səməd Seyidov bildirir ki, Azərbaycan xalqı İlham Əliyevlə nəfəs alır. Sən demə, xalq ancaq öz prezidentinə güvənirmiş. Mənə kommentlərdə yazın zəhmət olmasa, bu doğrudanmı belədir? Siz İlham Əliyevlə nəfəs alırsınızmı? Əgər salırsınızsa, kommentlərdə bildirin, sizdən çox xahiş edirəm. Amma nədənsə bu görsənmir. Çünki Azərbaycan xalqının əksəriyyəti İlham Əliyevdə, Mehriban Əliyevadan narazıdır. Eləcə də bu məmurlardan. İlham Əliyev Azərbaycan xalqına nə elədi ki, bu xalq da onunla nəfəs alsın. İlham Əliyev bu xalqı bədbaxt bir gündən qoydu. İlham Əliyev bu xalqın uşaq pulusunu əlindən aldı. İlham Əliyev bu xalqın pensiya pullarını yaş həddini artırdı bilərəkdən ki, insanlar pensiya ala bilməsinlər. Bunlar daha çox uğrasınlar, daha çox yesinlər. İndi mənə başa sal görüb, ay Papa Roza, Səməd. Necə bu xalq ilhamla nəfəs ala bilər? Hə? Mən bilirəm, sən sabınsan, sən vazelinsən, sən Hacı Şakirsən, özün əmləndiricisən. Dayı bu qədər də yoxdur, dayı bu qədər də gündəmi değişməyin də. Ayıbdır axı, ayıbdır. Özünüzə heç olmasa bir az hörmət edin. Bir az.